Salam gözəl dostlar, axşamınız xeyir olsun. İnsan tarixinin axarında sizlə dərslərimizdə yenidən xoş gördük sizi. 52-ci dərsdəyik. Renesansdan danışırıq. Ta qədim Şumerlərdən danışa-danışa gəlmişik. İndi isə Renesans dövrünə çatmışıq. İntibah dövrü də deyirlər buna. Nədir Renesans? Ötən dərsimizdə bu barədə danışdıq. Orta əsrlər dövründə ehkamçılıq var, dini məcburiyyət var, insanların ideoloji baxımından sərbəstliyi yoxdur və bu xüsusi bir təkan yaradır cəmiyyətdə, oyanış yaradır. Bu oyanış həmin dini ehkamçılıq, katolik kilsəsinin dini ehkamçılığından oyanmışdı. Əvvəl insan mərkəzdə deyil, teosentrizmdir orta əsrlər dövründə. Tanrı mərkəzdədir. İndi isə humanizm dövrüdür. Humanizm dedikdə Azərbaycan dilində humanizm dövrü başlayır. İntibah humanizmi deyirlər buna. Yəni, insan əsasdır. Humanizmin başqa adı da bu tarixdə individualizmdir. İndividualizm. Yəni, fərd önəmlidir. İnsan bir fərd olaraq əhəmiyyət kəsb edir, dəyərə minir. Bu, Renesansın mahiyyətidir. Bu barədə ötən dərsimizdə danışdıq. Bugün başqa suallara cavab axtarmağa çalışacağıq. İntibah Renesans dövrü o qədər zəngindir. Biz bu barədə danışmaq istəsək, bəlkə də 10 dərs, 15, 15 dərs danışa bilərik. Lakin bizim dərsimizin formatı buna icazə vermir. Ona görə mən bugün çalışacağım ki, bu barədə bəhslərimi yekunlaşdırım. Ola bilər gələn dərsdə də danışaq, bilmirəm hələ. Bunu gedişat göstərəcək. Baxın dostlar, sual. Çox gözəl. Bunu bildik ki, orta əsrlər dövründə dini ehkamçılıq vardı və insanlar Avropada bu ehkamçılıqdan, bu dini totalitarizmdən, diktaturadan, dini diktaturadan bezdilər və oyanış dövrü başladı, Renesans dövrü başladı. Yaxşı, bəs buna hansı amillər səbəb oldu əsasən, təkan verdi buna? Baxın dostlar, bu suala cavab verməzdən əvvəl mühüm bir məsələni vurğulayım. Sosial elmlərin konkret, dəqiq elmlərdən əsas fərqi və çətinliyi bilirsiniz hardadır? Məsələn, siyasi elmlər, tarix, sosiologiya, bu tip elmlərin, sosial elmlərin. Fərqi və çətinliyi ondadır ki, sosial elmlərdə əsas insan amilidir. İnsan qərar verir və bu insanın baxışı, hər bir insanın subyektiv baxışı fərqlənir deyə sosial elmlərdə tədqiqat aparmaq çox çətindir. İnsan gah belə olur, gah belə. Gah baxıb qamət rənaya olur, könlüm şad. Gah düşüb çöllərə məcnun-i piyaban oluram. Gah hüvəsnüm məni Yusif kimi zindanə salır. Gah təxt üstə çıxıb Misirdə sultan oluram. Gah belə olur insan, gah belə. Vahid bir, stabil bir nöqtəsi yoxdur axı. Amma dəqiq elmlərdə necədir? Konkretdir. 2 vur 2, 4-dür həmişə. Rəqəm, ədəd yerində dayanıb, dəyişmir. Amma insan dəyişir. Ona görə sosial elmlərdə tədqiqat aparmaq, konkret bir şeyi üzə çıxartmaq çox çətindir. Xüsusilə sosial elmləri tarixi kontekstdə araşdırırıqsa. İndi ona görə, konkret bir hadisənin tarixdə konkret səbəbləri nədir? Bu suala cavab vermək çətindir. Ehtimallar verilə bilər sadəcə. İndi sual, yaxşı. 14-cü əsrdən başlayaraq Avropada oyanış başladı. Kilsə ehkamçılığından, katolik kilsəsindən imtina başladı. Buna səbəb nə idi? Burada bir neçə səbəbi sadalayırlar. Birinci səbəb
ehtimal verilir. 1453-cü ildə Bizans İmperatorluğu, Şərqi Roma İmperatorluğu bu barədə danışmışıq xeyli, hansı ki paytaxtı İstanbuluydu. Bu Osmanlılar tərəfindən süquta uğradı və bundan sonra burada olan alimlər, yazıçılar köçdülər İtaliyaya. Və bunların köç etməsi xüsusi bir təkan yaratdı və renesans dalğasına səbəb oldu. Birinci ehtimal budur, tədqiqatçılar deyir. Bu bir. İkinci ehtimal, demək, cəmiyyətdə fikir inkişafı yaranmışdı ümumilikdə. Cəmiyyət özü bu prosesə təkan verirdi. Fikir baxımından, düşüncə baxımından inkişaf eləmişdi. Bu da ikinci ehtimal. Üçüncü ehtimal, müsəlmanların İspaniyanı tutması və orada İslam sivilizasiyasını yayması. Bəziləri İslam adını eşidəndə onlara elə bir tok vurur. Mən başa düşmürəm. Özü də həmin o bəziləri adlarını liberal qoyublar güya. Əzizim, sizin liberallıqdan xəbəriniz yoxdur. Liberallıq hansısa bir ideologiyaya nifrət aşılamaq deyil. Xüsusilə əgər o ideologiya 1400 ildir sənin məmləkətinə hakim olub, sənin mədəniyyətinə hopub, ruhuna hopub. Aydındır? Bu absurddur, mənasızdır, gülünc bir vəziyyət yaradırsınız özünüzə qarşı. Kəndinizə gəlin. İslam sivilizasiyası yayıldı İspaniyada. Deməli, bu barədə də danışmışıq. 711-756-cı illərdə Əməvi xəlifəsi altında oldu. 756-cı ildən Kordovanın paytaxt şəhəri olması ilə müstəqil oldu. 10-cu əsrdən xristianların ora hücumu, 13-cü əsrdən böyük şəhərlər süqut etdi. Yalnız Granada əmirliyi müsəlmanlarda qaldı. Bu barədə biz danışmışıq. Deməli, 8-ci əsrdə müsəlmanlar Afrikanın şimalından irəliyirlər və İspaniyaya daxil olurlar. İspaniyanı tuturlar, orada yeni bir nəfəs gəlir. İndi siz deyəcəksiniz ki, müsəlmanlar nə bilirdilər, mədəniyyət nədir? Xeyr, əzizim. Orta əsrlər dövründə müsəlmanların qızıl dövrüdür. İslam mədəniyyəti, sivilizasiyası var. Bağdad var, Nizamiyyə Akademiyası var, Farabi var, İbn Sina var, Nizami Gəncəvi var, İbn Xaldun var və s. Aydındır. Bu barədə danışmışıq. İndi təzə 8-ci əsrdə İspaniyaya təzə bir nəfəs gəlir və bu nəfəs, bu fikir, fərqli fikir tədricən yayılır Avropaya. Bir ehtimal da budur. Bunun təsiri də ola bilər renesansın formalaşmasında. Aydındır. Bu da bu məsələ. Mən o tarixi ona görə oxudum ki, ümumi bir təsəvvürümüz yaransın, əgər həmin dərsləri dinləməmişsinizsə. Deməli, 711-756-cı illərdə İspaniya Əməvi xəlifəsi altında, xilafət altında idi. 756-dan müstəqil oldu. Paytaxtı da Kordova şəhəri idi. 10-cu əsrdən başlayaraq xristianlar yavaş-yavaş ora hücum elədilər və 13-cü əsrdən etibarən böyük şəhərlər süqut elədi. Yalnız Granada əmirliyi qaldı müsəlmanların əlində. 13-cü, 15-ci əsrlərdə Granada'da İslam mədəniyyəti vardı və 14-cü əsrdə İbn Xaldun bu şəhərdə yaşayırdı. Böyük müsəlman mütəfəkkiri. Onun haqqında da danışdıq bu dərslərdə. Aydındır. Bu da yeni bir nəfəs gətirə bilər Avropaya və renesansa səbəb ola bilər. Və 1492-ci ildə Granada süqut eləyir. Və dördüncü səbəb renesansın yaranmasında ehtimal edilir və mənə görə ən vacib bəlkə də səbəblərdən biri, bəlkə də ən vacibi
inkvizisiya məhkəmələridir. Bu nədir dostlar? İnkvizisiya məhkəmələri inkvizisiya məhkəmələri. Demək, inkvizisiya məhkəmələri ingilis dilində inquisition inancları təftiş etmək, əzmək, fikir azadlığını boğmaq bu mənadır. Inquisition inancları təftiş etmək, boğmaq. 13-cü əsrdə Fransadan başladı. Orta əsrlərin yadigarıdır. Pis yadigarıdır bu. 13-cü əsrdə Fransadan başladı. 12-ci əsr orta əsrlərin artıq sonlarına doğru yavaş-yavaş yaxınlaşır. İnsanlarda kilsəyə qarşı yavaş-yavaş nifrət yaranır. Və bu nifrəti boğmaq üçün kilsə zor gücündən istifadə etməyə cəhd edir. Bir məhkəmələr yaranır, insanlar kilsəyə, dini inanclara müxalif olduqları üçün o məhkəmələrdə yandırılırlar, edama məhkum olunurlar və bu dəhşət Avropada yaşanır. Dördüncü amil bu ola bilər. Tərbiyədə, şəxsi psixoloji təlim tərbiyədə və sosioloji məsələlərdə belə bir fakt var, gerçək var. Əgər sən şiddəti çox edirsənsə, onun əks təsiri daha güclü olur. Nə qədər güclü vurursansa, təsir nə qədər güclüdürsə, əks təsir bir o qədər güclü olur. İndi inkvizisiya güclü təsirdir, şiddətli təsirdir. Bunun əks təsiri nə olur? Rinsans, intiba, kilsəyə nifrət, kilsədən qaçmaq, dinə nifrət, xristiyanlığa nifrət. Aydındır. Sərt məhkəmə sistemi yaratdı kilsə. Orta əsrlərin sonları kilsəyə qarşı hərəkətlər çoxalmışdı deyə kilsə inkvizisiya ilə bunun qarşısını almağa cəhd edirdi. Cəzalar çox şiddətli olurdu. İndi məşhur şəxsiyyətlər var tarixdə. Bu inkvizisiya məhkəmələrinin qurbanları olublar. İndi də xatırlanırlar. Onlardan birincisi hansıdır? Janna d'Arc. Bir Janna d'Arc. Belə yazılır, Janna d'Arc. 1412-1431. 1431. Kimdir bu? Fransanın milli qəhrəmanı. 1337-1453-cü illər arasında ingilislərlə fransızlar arasında müharibə olur. 100 illik müharibə deyirlər buna. 116 il çəkib, amma nədəsə buna tarixdə 100 illik müharibə deyirlər. İngilislərlə fransızlar arasında qanlı müharibə nə vaxt? 1337-1453-cü illər arasında 100 ildən çox çəkib bu müharibə. İngilislər Fransanı işğal edirlər. 1415-də Fransanı işğal edirlər İngilislər tamamilə, demək olar ki, çox hissəsini. 1429-da Janna d'Arc adlı gənc qız krala məktub yazır. Bu, biraz müqəddəsləşdirilmiş bir xanım gənc qızdı Fransada. Dediyim kimi, sonradan Fransada milli qəhrəman adı verirlər Janna d'Arc-a. Güya deyilənə görə ona uşaq ikən dini
vergilər verilir, belə bəzən təqdim olunur. Biraz o əfsanəvi, biraz qaranlıq, biraz naməlum şəxsiyyəti var Jean d'Arc'ın. Təbii ki, ona müqəddəs o deməli rəngdə verilib xristianlığın sanki müqəddəs bir şəxsiyyəti kimi. Bu gənc qız 18 yaşında gənc qız krala məktub yazır və kraldan xahiş edir ki, ölkəsini ingilislərin işğalından azad etmək üçün ona ordu versin, təminat yaratsın. Təbii ki, belə bir ordu yoxdur, lakin o özü buna cəhd edir, insanların xeylisi ona qoşulur və böyük qələbələr qazanır ingilislərin işğalının qarşısını almaq yolunda, Fransanı işğaldan azad etmək yolunda Jean d'Arc böyük qələbələr qazanır. Və təəssüf ki, Jean d'Arc satılır, xəyanət edilir ona, satılır ingilislərə və ingilislər onu tuturlar və inkvizisiya məhkəməsində onu yandırırlar. 1456-cı ildə bu olur 1431-də. 1431-də onu yandırırlar. Nə ittihamı ilə yandırırlar? Kilsəyə qarşı çıxması ittihamı ilə yandırırlar. Nədənsə bu dini məsələlər deyir, qaçan da Allahı çağırır, qovan da Allahı çağırır. Nədənsə bu dini məsələlər həmişə önəmli olub da, necə kimisə ittiham etmək üçün onu dinlə əlaqələndirmək və s. və ilaxır. Həmin dövrdə də elə bu gün də elə bəzən o hallarına rastlaşırıq. Və 1456-cı ildə bəraət verilir. Məhkəmə bəraət verir ki, Jean d'Arc nahaq yerə yandırılıb, edam edilib. Bu birinci inkvizisiyanın birinci məşhur qurbanlarından. İkinci Galile. Galile. Galile müəllim də 1564-1642-ci illər. 1564-1642-ci illər. Bu da Galile müəllim də fizikdir. Kopernikin fizikada bir nəzəriyyəsini qəbul edib, təbliğ edir. Ona görə məhkəməyə çəkilir. Ki, sən müqəddəs dinin, xristianlığın kainat barədə, yaranış barədə fikirlərini rədd edirsən. Kopernik inqilabını hamınız eşitmişsiniz. Yer kainatın mərkəzi deyil. Əksinə, yer özü də günəş ətrafında fırlanır. Bu Kopernik inqilabıdır. Halbuki bütün orta əsrlər dövründə bunun əksini düşünürdü kilsə. Və bunu müdafiə edirdi, yer mərkəzdir. Galile də Kopernikin fikirlərini müdafiə edir, məhkəməyə çəkirlər, lakin məhkəmədə tövbə edir və bildirir ki, mən səhv etmişəm, yoxsa onu da yandıracaqdılar. Üçüncü qurban, inkvizisiya qurbanlarından Giordano Bruno. Bu kimdir? Bu da İtaliyalı keşişdir, həm də filosofdur, 1548, 16-cı əsr. 16-cı əsr. Əsrdə yaşayıb. Bu da kilsənin bəzi fikirlərinə qarşı çıxır. Məsələn, vəhdət-i vücud məsələsini önə çəkir. Vəhdət-i vücud barədə biz müxtəlif dərslərdə danışmışıq. İslam irfanında da var, Hind irfanında da var, müxtəlif bəhslərdə var. Misal üçün, vəhdət-i vücud bəhsini deyirəm. Giordano Bruno-nu da tuturlar və inkvizisiya məhkəməsində bu bədbəxti də yandırırlar ki, sənin fikirlərin kilsənin müqəddəs deməli baxışına və rəsmi baxışına müxalifdir. İndi dostlar diqqət eləyin. Bu 3 dənə əsas qurbanlar. İndi isə gəlirik başqa bir sualın cavabına. Bir qədər də burada danışım. Dərsimi yekunlaşdıracam. Yaxşı, bunu bildik. Renesansa səbəb olan amilləri dedik. 4 dənə amil. Və
Renesans, İnkvizisyon qurbanlarında dedik. İndi başqa bir sual. Renesans hansı sahələrdə təzahür elədi? Bir neçə sahədə təzahür elədi, özünü göstərdi. Bir, ədəbiyyatda. İki, incəsənətdə. Üç, dini məsələlərdə. Dörd, fəlsəfi məsələlərdə. Bu sahələrdə özünü göstərdi. Sanki qəfəsdə qalmışdı insan. Birdən qəfəs açıldı, buraxıldı sərbəstliyə və hər bir sahədə məharətini göstərdi. Yüksək bir əsərlər meydana çıxmağa başladı. Onlardan ədəbiyyat sahəsində olanlardan biri Dante'dir. Bəzi tədqiqatçılar Dante'nin İlahi Komediya əsərini orta əsrlər dövrünə aid edirlər. Bəzilər isə, xeyr, bunu Renesansın lap əvvəlinə aid edirlər. Demək, ruh inkişaf mərhələlərini qət edir İlahi Komediya əsərində Dante'nin. Və hər bir mərhələdə xüsusi bir müşahidələr var. Orta əsrlərə aid edənlər Dante'ni, İlahi Komediyasını ona görə deyirlər ki, burada da imandan, burada da mənəviyyatdan danışılır. Yəni sanki Dante özü mənəviyyata inanan adam kimi çıxış edir. Ona görə deyirlər ki, bu da ruh, deməli ruh etibarilə, məzmun etibarilə orta əsrlər dövrünə aiddir. Amma müxaliflər deyirlər ki, yox, orada bəzi məqamlar var. Həmin əsərdə o kilsə ruhanilərinə etiraz edir. Çünki cəhənnəmin bir təbəqəsində müşahidə edilir ki, dinin adına yalan danışan ruhanilər, kilsə xadimləri orada cəhənnəm ateşində yanırlar. Və burada görsənir ki, artıq renesans ruhu demək baş qaldırıb Dante'nin İlahi Komediya əsərində. Bu birinci. Mən bunları pozum. İkinci nümunə, deməli birinci nümunə Dante. Renesans dövrünə. Dante İlahi Komediya əsəri. Azərbaycan dilində də var. İkinci, Machiavelli, məşhur siyasi filosof. Machiavelli, 1469-1527. Deməli, 15-16 əsrlərə düşür. Bu da Renesans dövrünə aiddir. Məşhur bir əsəri var, Hökmdar əsəri. Hökmdar əsəri siyasi fəlsəfədə mühüm yer tutan siyasi fəlsəfədə, politologiya, nəzəriyyə, siyasi nəzəriyyə tarixində mühüm yer tutan əsərlərdən biridir və o əsərin əsas məzmunu bundan ibarətdir ki, dövlət rəhbəri əxlaqa bağlı olmalı deyil, əxlaqa bağlı olmağa məcbur deyil. Onun vəzifəsi əxlaqlı olmaq yox, dövlətin demək, əsasını qorumaqdır. Dövlətin əsasını qorumaqdır. Tədqiqatçılar deyir ki, onun yaşadığı dövrdə İtaliyada, Machiavelli'nin, onun yaşadığı dövrdə İtaliya paramparça olmuşdu və o atmosferdə belə danışmağa məcbur idi. Məşhur bir fikri var, məqsəd vasitəyə bəraət qazandırır. Yəni, sənin dövlət rəhbərinin məqsədi dövləti qorumaq olmalıdır. Bu məqsəd uğrunda bütün vasitələrə əl ata bilər, əxlaqsızlıq eləyə bilər, cinayət törədə bilər, tək ki, dövlətin bütövlüyünü qorusun. Çünki dövlətin bütövlüyünü qorumaq ən vacib məsələdir. Baxırsınız, orta əsrlər təfəkkürünə tamam əks. Orta əsrlər təfəkküründə nə var? Din var, mənəviyyat var, Allah var, əxlaq var. Burada isə heç nə yoxdur. Onun tam əksi. Bu da buradan və üçüncü məsələ
Hökmdar əsəri yazım. Hökmdar. Və üçüncü dini zəmində olan protestantizm. Aha. Protestantizm. Diqqət edin. İki cür reaksiya var Renesans dövründə orta əsrlərə. Orta əsrlər inkvizisiyasına, orta əsrlər ehkamçılığına, sərt baxışına iki cür reaksiya var. Bir, sərt reaksiyadır Machiavelli, hökmdar əsəri. Tam onun əksi. Bir, yumuşaq reaksiyadır protestantizm. Yumuşaq reaksiyadır ona görə ki, protestantizm deyir ki, Xristianlıq səhv deyil. İsa Məsih nahaq deyil, haqdır. Katolik kilsəsinin təqdimatı pisdir. Aydındır. Gəlin bu təqdimatı dəyişək. Təzə bir cərəyan yarandı Martin Luther tərəfindən 16-cı əsrdə. Martin Luther təzə bir cərəyan, təzə bir məzhəb xristianlıqda protestantizm. Bunların iradları var idi katolik kilsəsinə. Deyirdilər ki, sizin dinin təqdimatında probleminiz var. Bir neçə iradı idi, o iradlardan mən ikisini deyirəm və sözümü burada bitirirəm. Növbəti dərsdə incəsənət barədə bir qədər danışacağım Renesansda və keçəcəyik təzə dövrə. Birinci məsələ müqəddəs kitabın təfsiri məsələsi. Bir, müqəddəs kitab. Müqəddəs kitabın təfsiri. Əzizim, izahı. Orta əsrlər ruhanisi, katolik kilsəsi deyir ki, müqəddəs kitabı, Bibliyanı yalnız ruhanilər izah edə bilər. Cəmaat oxumasın. Bunlar deyir ki, niyə görə belə deyirsiniz? İcaz verin, hamı oxusun. Hamı müqəddəs kitabdan bir şey almasın. Bu bir, ikinci inteligensiya. İndulgensiya. Bu nədir? Cənnət qəbzi. Cənnət qəbzi. Mən gəlib keşişdən cənnətin satın ala bilərəm. Pul verib. Bunlar deyirlər ki, bu absurd məsələdir. Protestantizm. Ümumilikdə protestantizmdə rasionallıq inkişaf elədi. Üçüncü məsələ də var. Bunu Max Weber deyir. Max Weber deyir bunu. Üçüncü məsələ də var. Dünyaya hə demək. Hə demək. Orta əsrlər katolik kilsəsi insanları sanki dünyadan inzivaya çəkilməyə, zahid olmağa, puldan imtina etməyə, dünya həyatından imtina etməyə, kapitaldan imtina etməyə çağırır. Max Weber deyir. Amma protestantizm kapitalizmə çağırır, kapital yığmağa çağırır, pul yığmağa çağırır. Ona görə deyir ki, Max Weber deyir ki, protestantizmin Avropanın kapitalizm ruhunda inkişaf etməsinə böyük töhfəsi var idi. Dəyərli dostlar, bugünkü dərsimizdə burada sona çatır. Mənimki Allaha qaldı, alınmadım, baxa qaldım, özüm baxa-baxa qaldım, hamını ötürdüyümə. Ürəyim ətdi, daş deyil, kipriyimdəki yaş deyil, sevinin, əlim boş deyil, gülmüyün gətirdiyimə. Gözüm yuxu yata bilməz, ana bilməz, ata bilməz, qızıl olsa çata bilməz tapdığım, itirdiyimə. Təşəkkür edirəm, diqqətinizə görə minnətdaram.